Dəyərli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Dünyanın ən populyar mesajlaşma tətbiqlərindən biri olan WhatsApp dekabr tarixindən etibarən bəzi telefonlarda işləməyəcək. Xəbər verilir ki, şirkətin açıqlamasına əsasən köhnə Android və iOS əməliyyat sistemi olan həmin telefonlarda tətbiq açılmayacaq. İstifadəçilər mesaj göndərə və qəbul edə bilməyəcəklər. WhatsApp-ın işləməyəcəyi cihazlar bunlardır: Samsung Galaxy S5, Sony Xperia M4 Aqua, Motorola Moto X, LG G4, Huawei Ascend Mate 7, Asus Zenfone 2, iPhone 6, iPhone 6s, iPhone 7, iPhone SE birinci nəsil, iPhone 8, iPhone 8 Plus.